Bəli, dəyərli izləyicilərimiz, reklamlarımız bitdi. Biz qonaq otağındayıq və hər zaman olduğu kimi qonaq otağında maraqlı qonaqlarımız olur. Bugün də istərdim ki, hər kəs ekran qarşısına yaxın əyləşsin. Düşünürəm ki, bilavasitə özünüzlə olmasa da ətrafınızda, yaxınınızda, bəlkə də elə izləyicilərimiz içərisində danışacağımız mövzuya həqiqətən ehtiyacı olan insanlar var. Bugün çox maraqlı bir ixtiraçını studiyamıza dəvət eləmişik. Azərbaycanımızın, deyərdim ki, mən fəxridir bu insan. Niyə? Çünki görmə məhdudiyyətli insanlar üçün xüsusi bir cihaz hazırlayıb, kəşf edib, ixtira edib və bu cihazın funksionallığından, ümumiyyətlə bu cihazın zəruriyyətindən, bu cihazın yaranma tarixindən danışacağıq və bütün bunlar haqqında bizə məlumat verəcək Rəşid Əliyev ixtiracı. Xoş gəlmişsiniz, Rəşid. Xoş gəlmişsiniz, olsun. Bizim üçün çox xoşdur sizin kimi bir vətəndaşımızı tamaşaçılarımıza təqdim eləmək. Çünki yenə də qeyd edirəm, həqiqətən də biz hansısa bir xarici saytlarda, xarici vətəndaşlar içərisində, xarici insanlar içərisində, əcnəbilər içərisində belə insanları görəndə vau, bir reaksiya veririk, deyirik, bu insan necə bunu bacardı filan. Baxın, yəni özümüzdə də belə insanlar var və görmə məhdudiyyətli insanlara olduqca lazımlı olan oxuma, yazma funksiyalarını həyata keçirtmək üçün Braille Teach adlı bir cihaz hazırlamışsınız. Gəlin elə ilk sualımızı belə ünvanlayaq. Rəşid, bu cihazı hazırlamaq üçün hansı zəruriyyət var idi, hansı ehtiyaclar var idi? Biz başqa bir cihaz üzərində çalışırdıq, taktil displeylər və o taktil displey üzərində çalışanda onun tətbiq sahələrini öyrənirdik və o vaxt belə bir qərara gəldik ki, həmən taktil displeyi düzgün istehsal etsək, onu görmə məhdudiyyətli insanlar üçün planşetə çevirə bilərik və o üzrə işlərimizi, araşdırmalarımızı davam eləyəndə, cihazın prototipini hazırlayanda, artıq cihazı testlərə gətirəndə məlum oldu ki, görmə məhdudiyyətli insanların haradasa 90% dünya üzrə oxumağı, yazmağı, Braille-ca oxumağı, yazmağı bilmirlər. Və bu, böyük bir problemdir, çünki biz əgər bir məhsul hazırlıqsa, məhsul bazara uyğun gəlmirsə, demək, burada nəsə eləmək lazımdır. Elə həmən ərəfədə biz Ukraynada bu araşdırmalarla başlamışlıq işləyirdik. Biz Qatardan, mən Kiyevdən Dnepropetrovskə gedəndə Qatarda bir nəfər oğlanla tanış oldum. Sadəcə söz gəliri danışırdım, bəs nə eləyirsən, nə eləyirsən. Bu da oturub rahat, baxırıq, danışırıq. Mən bilmədim ki, bunun görmə problemi var. Amma daha sonra nə ilə məşğul olursunuz soruşanda, mən dedim ki, bəs belə bir cihaz yaratmışam, planşetdir, onun üzərində işləyik, dedi. Mən də artıq görmə problemi var, yəni eynək taxtığından mən fikir vermədim. Daha sonra dedi ki, bəs mən soruşdum, bəs Braille-ı bilirsiniz, sual və s. danışırlar. Dedi ki, yox, mən bilmirəm, mənim 19-20 yaşım olanda bir göz problemi var idi. Ona görə, əgər onu əməliyyat eləməsəydilər, beynə təsir eləyib və vəfat edə bilərdi. Ona görə valideynləri qərara gəldilər ki, onun göz almacıqlarını əməliyyat eləyib çıxartsınlar və o görmə qabiliyyətini, görməni itirdi. Və o insanla danışıqda o dedi ki, mən artıq bu yaşımdayam, mən başqa həyata öyrəşmişdim. Sonradan yaşayıb da bu problemi. İndi mən oxuya bilmirəm, məktəblərə gedəndə müəllimlərlə hövsələ çatmır və s. Mən cəhd elədim, alınmadı. Və bu oğlanla başladılı dostlaşmağa, əlaqələr və s. Mən elə həmən müddətdə orada qaldıqdan danışdıq, test elədi, bu necə olsa, necə olsa və s. interaktiv dedi ki, səslə və biz öz komandamızın da ideyamızı ortaya qoyduqda artıq qərara gəldi ki, həqiqətən əgər bizim birinci məhsulda istifadəçi bazası yaradılmalıdırsa və o istifadəçi bazasının belə bir cihaza tələbi varsa, gəlin bunun üzərində işləyək və biz bunu başladıq yaratmağa. Bunu başlayıb yaratdıqdan sonra artıq, belə deyək, cihazı test eləməyə başladıq. Həmən şəxslərlə, başqa şəxslərlə, daha sonra Azərbaycanda gəldik, bizim 5 saylı internet məktəbdə test elədik. Artıq gördük ki, müsbət rəy var, müsbət tələbiyyatlar var. Hətta artıq İngiltərədən, ABŞ-dan, Avropa, Çində bu yaxınlarda keçən il memorandumumuz aladıq lokallaşmasında, Çin dilində hazırlanmasına və s. Tələb olduğunu gördük. Və biz müxtəlif modifikasiyalar üzərindən
Artıq cihazı gördüyünüz indiki halına, bu dizayna gətirdik, çıxardık. Alternativi var idi mı ümumiyyətlə bu cihazın? Bənzər və bahalı cihazlar var, amma funksionallığı, ölçüləri, avtonomluğu yoxdur. Yəni bizdə ən azından 5 dənə fərq var ki, digərlərində 5-i də birdən yoxdur. Yəni burada çox dillilikdir, burada oyunlar da içində. Müxtəlif dilləri də öyrənmək. Biz cihazı 4 dilə limitləmişik, 4 dildən artıq seçmək olmaz. Amma bizim toplamda 7 dilimiz var bu dəqiqə. Azərbaycan, Rus, Ukrayna, İngiliz, Alman, Fransız, Çin dili hazırlanır, Hind dili hazırlanır. Bir də bu yaxınlarda Balkanda onlarda Serb dillər qrupu üzrə hazırlıqlar gedir. Amma bir cihazda neçə dil öyrənmə imkanı var? 4 dil. 4 dilin əlifbası. Çox mükəmməl, çox mükəmməl. Zav, rusalların var yəqin ki, buyur. Dediniz, oyunlar da var da. Bəli, bəli. Nə cür oyunlardan var? Cihazın əsas prinsipi elə oyunla öyrətməkdir. İngiliscə gamification deyirlər və biz cihaz başladıqda, misal üçün, siz hər hansı bir hərfin kombinasiyasını görürsünüz. Onlarda 6 dənə nöqtədir, müxtəlif kombinasiyalar, müxtəlif hərfdir və barmaq ucuna yerləşir. Həmən o kombinasiyanı burada, misal üçün, qaldırsanız, görsətsəniz, misal üçün, A hərfi, B hərfi sistemi daxil elədiyi də sizə həmin hərfi səsləndirir və deyir ki, misal üçün, bu A hərfidir, B hərfidir. Bu öyrənmə rejimidir. 4 dənə oyundan biridir. İkincisi sizə hərfi özü səsləndirir və sizə kombinasiyanı deyir. Siz düzgün yığmalısınız. Artıq hərfi daxil eləməyi, hərfi oxumağı öyrənirsiniz. Düzgün yığılsa deyir, düzgündür, səhvsizsə səhvdir və yenidən cəhd edirsiniz. Üçüncü oyun artıq hərfi sizə deyir, nəzərə alır ki, siz artıq bilirsiniz ya da siz bilirsinizsə, bəli, cavabı gözləyir, düzgün kombinasiyanı yığmalısınız. Çox maraqlı. Və dördüncü də bir dəqiqə müddətində deyilən hərflərin kombinasiyasını daxil eləmək lazım. Burada hər qrup, oyun iki qrupa bölünür, hərif və rəqəmlər, ona görə də 8 oyun sayılır. Yəni, 4-dir, çünki ilk 10 hərif və ilk 10 rəqəm Braille əlifbasında eynidir. Hərflərin qabağında L, tərsinə L işarəsi gəlir, liflərdə və s. görərsiniz nöqtələrlə, o rəqəmləri bildirir. Bəli. Və hərflərdə isə o simvol yoxdur. Ona görə biz iki qrupa bölmüşük bunu. Uşaqlar tez öyrənirlər bunu. Statistika bizdə belə bir göstərdi ki, normalda təhsil müddəti 9 aya qədərdir. Bizdə 3 ay maksimum olub, minimum Ukraynada 2 uşaq 3 həftəyə öyrəndilər. Yəni, 3 həftədən 3 aya qədər. Yəni, sırf uşaqlar üçün nəzərdə tutulur? Yox, bizdə müxtəlif yaş qruplar var. Əsas istifadəçilər daha sonra görmə problemi yaşayan şəxslərdir. Əsas qrup, çünki onlara daha çox avtonomluq lazımdır. Onlar məktəblərə gedə bilmir, yaşına görə, hövsələsinə görə müəllimlər çox vaxt onlarla sonradan, işləyə bilmir. Bəli, sonradan xəstəlik qazanan insanlar, bəli. Qəbul eləmək də psixoloji olaraq biraz çətin olur. Yəni, diametri bu ölçüləri eyni olur mu? Yox, bir ölçüdədir. Bizdə əlvəl bundan da böyükdür. Və bizim araşdırmalar nəticəsində bu gördüyünüz dizayna və ölçülərə gəlir. Bu ölçü həm orta yaşlı insanın əlinə uyğundur, həm böyük yaşlı, həm də hətta məktəbə qədər uşaqların əlinə. Həm çəkicisi çox yüngüldür, 150 qram məxmin. Bəli. Və bu gördüyünüz dizayn əldə tutmağın rahatlığını izahatdır. Həm bir, iki əllə, həm bir əllə işləmək üçün. Bəli, aval şəkildə. Mahnılara da bu lazım olur da. Yox, yox mahnılar üçün yox, amma yaddaşı var və yaddaşına gələcəkdə biz icazə verəcək istənilən məlumatlar yazılması flash kimi də istifadə olunsun. Amma hələlik yaddaşını sırf bizim sistem üçün limitləmişik. Elektron kitabların oxuyucusu kimi də planlarımızda var. Oy, super olar. Müəyyən əsərlərin. Rəşid, çox maraqlıdır mənə. Bu cihaz müəyyən zaman müddətində lazım olur görmə məhdudiyyətli insanlara. Yoxsa hər zaman bu cihaz üzərlərində, yəni öyrəndim, o cihaz artıq mənə lazım deyil. Budur mu, yoxsa lazımdır hər zaman? Təkrar biliyin anasıdır. İstənilən şəxs, ümumiyyətlə, öyrənəndən sonra siz əlifbanı öyrənsəniz də gündə bir kitab götürürsünüz. Oxuyursunuz, o sizi təkrarlatdırır. O formada da Braille-da əsas 50% öyrəndim, bitdi desə də, digər 50%-i davamlı təkrarlamaq üçün istifadə edirik. Yəni, bu cihazın davamlığını bilmək istəyirdim ki, yəni burada kitab da oxuyacaq, burada müxtəlif hələ gələcəkdə təbii ki, bu cihazın daha da innovativ... 3 dənə yeni oyunu da hətta əlavə eləyəcək bu yaxınlarda, daha maraqlı, daha funksiyasını genişləndirən və bizim son bir il ərzində yığdığımız statistik məlumat göstərir ki, ortalama cihazı belə deyək, ayda haradasa 10 gün işlətməklə 6-7 ay davamlı işlədirlər. Baxmayaraq ki, öyrənmə müddəti 1-3 ay
çəkirsə, ondan sonra da davamlı istifadə edirlər. Yəni, ortalama 6 aydır. Ən maksimal davamlı istifadə edənlər var. Bu, öyrənmə rejimindədir. Ondan sonra artıq sərbəst valideynlər öyrənə bilər, ailə üzvləri öyrənə bilər, yaxınları öyrənə bilər. Yəni, bir cihaz var. Başqa, bəs ilk texniki qurğuda bu hazırladığınız? Yox. Bundan qabaq başqa cihazlar da olub, başqa qurğular da olub. Bu sadəcə belə deyək, artıq kütləvi istehsala gəlib çıxan qurğulardan biridir. Digərləri bəziləri kiçik partiyalıdır, bəziləri xüsusi belə deyək, bir dəfə lazım olan. Yəni o qurğular da görmə qabiliyyəti olan insanlar üçün müxtəlifdir. Misal üçün bəziləri hər bir kəs üçündür. Bir qurğumuz belə deyək, paralik və digər nerv sistemləri, hərəkət məhdudiyyəti olan şəxslər üçün nəzərdə tutulmuş qurğudur. Bizdə müxtəlif, yəni reabilitasiya məqsədli, reabilitasiya və qeyri-reabilitasiya, qeyri-tibbi qurğularımız da var. Məsəl üçün biz braslet hazırlamağa hazırlaşırıq. Məktəbə gedən, məktəbə qədər məktəbdən sonra uşaqlar üçün bir növ telefondur. Həm onun yeri bilinir, uşağın hardadır, həm valideynlərin əlaqə, valideynlərin onu izləməsi və s. Bu tip bir belə deyək, GPS qurğusudur ki, valideynlər övladlarının harada olduğunu bilsinlər. Daha çox sosial problemləri həll edəcək məhsullar üzərində çalışıram. Daha çox o tipli məhsullar hazırlayıram. Bəs bu qurğunun hansı bir müddətə yaratdınız və kimsə bu qurğunu əldə eləmək istəyirsə, haradan əldə eləyə bilər? Qurğu 2 il, bu ilə artı 3-cü il olacaq. 2 ildir üzərində çalışırıq. Demək, 2 ilə çox modifikasiyalar əldə. Yəni, baxmayaraq ki, hazırdır, siz onun üzərində daha da işləyirsiniz, daha yeni funksiyalarını əlavə edirsiniz. Funksiyaları dizaynında bəzi adaptasiyalar, bəzi işlədikcə feedbacklər alırıq, rəylər alırıq, o rəylər əsasında da düzəlişlər aparırıq. Artıq 1500-dən çox cihaz satılıb, artıq da biz əlvəllər tək-tək istehsal elədiyimiz üçün tam indi rəqəmlər yadımda deyil, 2000-ə yaxınlaşır. Amma biz kütləvi istehsala hazırlaşırıq, bizdən artıq sifarişlər, dediyim kimi, həm tək də var, həm onlayn da bizim Facebook səhifəmizdən müraciət edə bilərlər, mənim bir baş özümə müraciət edə bilərlər. Biz bu ilin fevral ayı, mart aylarında artıq kütləvi istehsala başlamağa hazırlaşırıq. Və ilk kütləvi versiya planlarımızda haradasa iyun-iyul aylarında artıq kütləvi versiyanın satışa çıxacağı və onda istənilən sifarişi qəbul edəcək. Hazırda 7 ölkədən artıq gözləyən sifarişlərimiz var. Onlar kütləvi istehsal variantını gözləyirlər. Çox maraqlıdır mənə, bilirsiniz. Satış prosesini özür istəyirəm. Satış prosesində o qiyməti nə qədər olur? Yəni? Qiyməti 60 dollar, 102 manatdır. Azərbaycanda 100 manata verəcək, xarici ölkələrdə 60 dollara biz cihaz satmağı planlaşdırıq. Bu da digər üstün cəhətlərimizdən biridir. Çünki ən yaxın funksionallıqda ən bərabər cihaz 100 dollardır, yuxarıdır. Biz 60 dollarda saxlayırıq. Bu ortalama bizim hesabladığımız Avropa və Asiya ölkələrində əl çatan məbləğdir ki, ən minimal məbləğdir. Bəli, ən minimal məbləğdir ki, istənilən ailə ya da təşkilat kim üçünsə ala bilər, hədiyə verə bilər və s. Bu 1500-2000 dənəsini dedi, satmışsınız da, yəni o hansı ölkələr rahat edir? Burada var ABŞ, Ukrayna, Almanya, Singapur, Kenya, Türkiyə, ondan sonra Rusiya. Türk dili var da, yəni? Bəli, Türk dili, Azərbaycan dilidir, Türk dilinə adaptasiya hazırlanır. Türkiyədən əgər sifarişimiz təsdiqlənirsə klientimizlə, müştərilərimizlə, onda Türk dilində asılınacaq. İndi İran. İrandan bu yaxınlarda İran Səhiyyə Nazirliyi və Təhsil Nazirliyindən bir yerdə Azərbaycanda olandı onlar istəmişdilər, baxıb maraqlandılar. Onlar da lokallaşmaq istəyirlər, yəni var. Rəşid bəy, bu cihazın tanıtımı hansı formada aparıldı? Yəni, kifayət qədər böyük dövlətlərin adını çəkirsiniz və mənə maraqlıdır ki, bu dövlətlər də sözün əsl mənasında zamanla ayaqlaşan dövlətlərdir. Bir halda ki, onların fonunda Azərbaycan o qədər də böyük olmayan bir dövlətdir, amma bizdən bu cihazın alınması böyük bir PR şəklində aparılmalıdır. Bunu ölkəmizdə hansı formada tanıtım oldu, xaricilər bu cihaza maraq sferasını hansı formada qurdular? Bizə biraz bundan danışın. İlk tanıtımlar xaricdə oldu. Ən birinci bizim təqdimatlar Ukraynadaydı, çünki orada bütün prosesi başlamışdım. İlk komandam oradaydı. Daha sonra Azərbaycanda oldu. Yerli banklar bizə dəstək oldular. İlk prototipi hazırlayıb bizim
məktəbə verməyə, test eləməyə. Onu verdik, test elədilər, müsbət rəy aldıq. Daha sonra yəni Təhsil Nazirliyinin özü dəstək oldu. Sınaqlara icazə verdi və biz getdik məktəblərdən. Sonra Heydər Əliyev fondu bizim 5 saylı internat məktəb üçün 100 üzərində cihaz sifariş verdi, aldı. Leyla xanım Əliyev özü şəxsən Bakı Humanitar Forumunda tədbirdə iştirak elədik. Yəni yerli, beynəlxalq tədbirlərdə, sərgilərdə, mütləq deyil, tam böyük sərgilərdə, hər hansı bir tanışla, tədbirlə, elektron poçtla, Facebook səhifələri üzərindən və s. bu tip müxtəlif kanallarla, tövsiyələrlə tanış-tanışa deyir və yaxud da kimsə alır, görsədir. İngiltərənin ən böyük, ümumiyyətlə Avropanın ən böyük bu sahədə çalışan təşkilatı var, RNIB, Royal National Institute of for Blinds. O, görmə məhdudiyyətli insanlar üçün belə institusional bir təşkilatdır və tək cihazlar yox, təhsil sistemi, proqram və s. hazırlar. Onlar belə eksklüzivlik istəyiblər artıq bizdən Avropa üzrə və məktublarda var. Bu yaxınlarda ilin sonu, keçən ilin sonu Balkanlardan müraciət olundu. İndi Serb dili artıq tamamlanıb, testləri başlayıb. Serbiyada, misal üçün, orada Bakıda başqa bir təşkilatın tədbirində iştirak edirdim, elə belə qonaq kimi. Və orada xahiş elədilər ki, danış, nə düzəldirsən, nə insən. Mən də danışdıqda yerdə, yəni gələn qonaqlar maraqlandı, dedilər. Ondan sonra əlaqəyə çıxdılar. Belə tədbirlərdə, sərgilərdə və digər formada, elə TV-lərdə misal üçün tanıtımlar baş verir. Nə gözəl ki, biz də sizi tanıdıq, həqiqətən. Hər zaman fəxr eləyirik ki, belə insanlar, belə bizim soydaşlarımız mütləq şəkildə bilirlər ki, Azərbaycandan gəlib bu texnika. Əlbəttə, bizim üçün uğurdur bu. Çox maraqlıdır mənə sizin bu cihazı, ümumiyyətlə müəyyən cihazların hazırlanmasına hansı yaşlardan artıq həvəsiniz başlayıb, bu genetik faktordur, yoxsa özünüz xüsusi bir ixtisaslaşma prosesi keçmisiniz? Necə olub? Yəni, ilk düzəltdiyiniz qurğunu hansı ehtiyaclardan düzəltdiniz? İlk düzəltdiyim maraq olub. 5-ci sinifdə oxuyurdum. Radio qəbul edici orta dalğalarda, çünki daha sadə idi yığılması. Sonra FM dalğalarda qəbul edici, daha sonra ötürücü, qısa məsafədə və s. Radio elektronikadan marağım başlayıb. Bizim bir qohumum. Onlara tez-tez qonaq gedərdi. Orada jurnallar vardı, Murzilka, Damaşdi, Kompüter, Radio Elektronika və s. Radio jurnalı hamımızın tanıdığı. Onları götürürdüm, oxuyurdum Azərbaycanca, Rusça kitablar və s. Ondan maraq doğrulmuşdu və həvəsim vardı nəsə yaratmağa. Və o həvəsdən doğrularaq bir neçə başqa cihaz, qurğu mütləq deyil, hər hansı bir qlobal bir problemləri həll eləyən. Yəni, yavaş-yavaş yarada-yarada, öyrədə-öyrədə gəlib çıxmışam buna. Perspektivdə nələr var? Yəni, istədiyiniz, arzuladığınız və müəyyən bəlli bir büdcə hesabına reallaşdıra biləcəyiniz qurğular varmı? Və ya da hansı o qurğu üzərində indi çalışırsınız? Qurğular da var, amma mənim əslində məqsədim başqadır. Mən neçə bir 2 ildir artıq özüm yerli bəzi belə deyək, təşkilatların adını deməsəm də Makerspace-lərdə rəhbər olmuşam. Hal-hazırda da dərs deyirəm. Gənclər Uşaq Yaradıcılıq Mərkəzində də robototexnika, elektronika və s. üzrə. Mən istəyirəm belə bir mərkəz FabLab yaxud Makerspace yaradım Azərbaycanda. Orada 12 yaşından, 10 yaşından başlayan bütün uşaqlar, radio, elektronika və s. onların da icadlarını həyata keçirib, onlarla bir yerdə hər hansı bir qurğular, hər hansı bir yeni ixtiralar keçək. Mən artıq 3 ilə yaxındır bu sahədə fəaliyyət göstərirəm. Tədrisini və o yeni icadların yaradılmasını. Çünki onların həvəsini, mənim özüm o uşaqlıq vaxtından o problemləri yaşamışam. Düzdə elektronika ilə maraqlansam da o vaxt biraz 90-cı illərdə kurs və s. çox az idi. Bəli, bəli. Amma yenə də yəni özüm həvəsim var idi, yəni öyrənirdim. Uşaqlar gəlirlər, indi hər yerdə çoxdur. Robototexnika, STEM və proqramlaşdırma istənilən istiqamətdə var. Amma düzgün istiqamətlər, düzgün tutmaq və s. hamısı hazır robotlardan istifadə edir, konstruktorlardan. Amma özlərinin hazırlanması üçün onun dizaynının, bu gördüyünüz cihazın dizaynı mənim öz şəxsən. Yəni, mən dizayner deyiləm, amma o dizaynı özüm yaratmışam. Onu da öyrənə-öyrənə. Həm mən proqramı da öyrədirəm, dizaynını da eləsinlər, içində, elektronikasında. 70%-i gördüyünüz qurğunun mənim əlişimdir. Çox gözəl. İstəyirəm ki, gələcək nəslimizdə mən niyə xaricə gedib, xaricdən kimisə şey eləyim? Öyrədəsiniz. Baxırsınızmı, ümumiyyətlə, ətrafınızda belə gənclər, belə
az yaşlılar varmı? Məsəl üçün, bax, belə bir texnikaların hazırlanmasında maraqlı olan insanlar varmı? Çoxdur, həddindən artıq çoxdur. Azərbaycanda artıq mənim özümə də xoşdur ki, başlayırlar, özləri öyrənənlər də var. Gedib müəllim axtarıb öyrənmək istəyənlər də var. Yəni, bu tendensiyanın olması, hətta bizdə bir çox təşkilatlar var ki, artıq təmənnasız belə tədris keçirlər, öyrədirlər. Düzdür, müəyyən səviyyəyə qədər ondan sonra artıq ya professional, ya ödənişli səviyyəyə keçilməlidir. Amma yəni, bu var. Artıq çoxlu şirkətlər də var, dövlət qurumları da var, QHT-lər də var ki, hansılar bu sahədə uşaqlı, böyüklü, kişili, qadınlı hamına tədris keçirlər. Yaşıqlar, bəs bu texnikadan başqa hansısa bir texnika üzərində indi çalışırsınız? Bəli, braslet üzərində çalışıram, xüsusi braslet. Dediyiniz brasleti. Uşaqların valideynlər üçün çox önəmli olan navigasiya sistemi. Həm uşağın səhətini görsədir, ürək döyüntüsü, misal üçün hər hansı bir dəyişiklik olarsa, həyəcan keçirdikdə puls dəyişir və s. Bu faktorları nəzərə alaraq özü internet üzərindən. İnternetin cihazları, IoT deyilən bir segment var bazarda artıq. O üzərindən, IoT internet üzərindən göndərir sistemə, telefona bildiriş gəlir və s. Dənəmin brasletlərdə zəng də olacaq? Zəng də olacaq. 3 dənə düymədir. Ata, ana və SOS. SOS basıldıqda bütün proqramlaşdırılmış kanallara signal verilir. Ata, ana sadəcə ata ilə, ana ilə əlaqə saxlanmaq. Orada nömrə... Kamera sistemdə olacaq? Yox, kamera hələlik planlaşdırmırıq. Ancaq səs çünki kamera olduqda çox şarjı gedir və tez şarjdan qırağa çıxa bilər. Amma bizim planımızda var ki, müəyyən bir kamera olsun, müəyyən müddətdən bir, əgər bir problem olarsa, kamera açılır, bir saniyəli kadr çəkir, hər bir dəqiqədən bir hardadır, nədir, necədir. O məlumatı göndərib bağlasın. Sadəcə kameranı yerləşdirmək həm ölçü problemi, həm elektrik istifadəsi problemi və s. bu tip problemləri yaradır. Bizdə digər bir cihaz da var. Biz onu xüsusi şarj yığması üçün o cihazın gətirilməsini xahiş eləyəcək biz. Çünki onun da üzərində bir neçə danışmağı vacib olan məqamlar var. Mən istəyərdim ki, bu cihazların funksionallığından danışaq. Biz, dəyərli izləyəcəyimiz, bizə yeni qoşulan izləyəcəyimiz ola bilər. Yəni, maraqlı gələrsə biz nədən danışırıq? Yenə də xatırladaq ki, biz Rəşidin artıq yaradıcılıq proseslərinə gəldik, çıxdıq. Amma faktiki olaraq bugün danışdığımız qurğu Braille Touch adlı bir qurğudur ki, görmə məhdudiyyəti olan insanlara öyrədici bir prosesləri həyata keçirdir. Sonradan bu problemi qazanan insanlar ola bilər ki, onların sözün əsl mənasında az öncə Rəşidin söylədiyi kimi öyrənməyə həm psixoloji olaraq hazır olmadıqları və yaxud da o problemi qəbul eləmək problemləri olduğu üçün baxın, bu qurğu mükəmməl şəkildə lazımlı və faydalı bir qurğudur. Digər cihazın fərqi nə idi bunda? Eyni cihazlar, eyni cihaz sadəcə şarj məsələsi biraz... Eynidirsə, o zaman heç bir problem yoxdur. Bunu bir də, Rəşid, biz tamaşaçılarımıza göstərək, izləyicilərimiz bir daha tanış olsun cihazla. 4 dili özündə əhatə eləyən, eyni zamanda 4 dilin öyrədici bir prosesini həyata keçirdən çox funksional, rahat, əldə rahat idarə olunan, görmə məhdudiyyəti olan insanlar üçün mükəmməl bir cihazdır. Bəli, özüm də istəyirəm bir baxım götürüm. Qıraqdakı düymələr əsas nə rol oynayır? Demək, sol yuxarı düymə əməliyyatın təsdiqi daxil olmaq, sağ yuxarı düymə imtina geri çıxmaq, aşağıdakilər də sola-sağa menyu üzrə navigasiyadır. Misal üçün, başqa oyunu seçmək, başqa dili seçmək, sola-sağa düymələrindən istifadə olunur. Bu da həm səsli, həm yandırıb söndürmək. Yıldığı zaman, bəli. Çox gözəl. Rəşid, biz sizə uğurlar arzulayırıq və həqiqətən də sizlə tanış olmaq prosesimizi biz xarici kanalların sizin haqqınızda hazırladığı qısa metrajlı belə deyək, materiallarda gördük. Bu, bizə böyük bir fəxr hissi keçirdik bunu izləyib. Sizə uğurlar arzulayırıq və düşünürük ki, həqiqətən bəzi insanlar var ki, görmə məhdudiyyəti olan insanlar var ki, onlar oxumaq, kəşf etmək, onlar yaradıcı proseslərdə iştirak etmək niyyətində, istəyindədirlər və çox istedadlı, çox cəmiyyət üçün yararlı, faydalı olan insanlar o insanlar içərisində çıxır ki, bax, bu qurğu da onların təhsilinə,
öyrənməsinə, daha da dərin biliklərə sahib olmasına xidmət göstərəcək. Sizi buna görə də alqışlayırıq ki, düzəltdiyiniz qurğu cəmiyyətin daha da aydınlanması, işıqlanmasına xidmət eləyir. Buyurun və son olaraq fikirləriniz, sözləriniz, eşitək sizi. Fikirlərim odur ki, Azərbaycanda tək bu problem deyil, digər problem də var və mən sahibkarları və digər şəxsləri dəvət edirəm ki, gəlin birlikdə əməkdaşlıq edək, digər məhsulları da hazırlayaq və Azərbaycanda, ümumiyyətlə, Azərbaycandan çıxan texnologiyalar yaradaq. Mən şəxsən çox insanlar tanıyıram ki, bu insanlar bu sahədə çalışır və nəsə icadları var, amma çoxu brain drain deyirlər. Beyinlər qaçır xaricə, çünki orada istehsal və s. digər məsələlər də yaxşıdır, çatdırılma, logistika, gömrük məsələləri və s. Və buna şərait yaratsınlar və bunu da bir yerdə Azərbaycanda edir. Rəşid bəy, olur ki, Indiegogo platformasında yollanılır, oradan dəstək üçün də. Necə? Platformalara yollanılır, hansı ki, oradan dəstək əldə eləmək üçün. Kickstarter və s. Bəli, onların da öz problemləri var, onlarda da başlama kapitalı, vergilər məsələsi və s. var, o platformalarda dənəmişik başqa layihələrlə, sadəcə yəni müəyyən faktorlar var ki, o platformalardan başlamaq biraz bizə uyğun deyil. Rəşid bəy, Facebook səhifəniz necə adlanır? Braille, Braille Teach. Braille, bildiyimiz Louis Braille, Braille əlifbasını kəşf edən alimə məxsus bir adı. Braille dili deyirlər buna və teach də öyrənmə, oxuma, yəni ingilis dilindən teacher sözünün qısaldılmış formasıdır. Braille Teach Facebook səhifəsinə daxil olub, bu qurğu ilə bağlı məlumat əldə edə bilərsiniz və özünü də o vasitə ilə əldə edə bilərsiniz. Təşəkkür edirik sizə. Çox sağ olun, sizi daha da böyük nailiyyətləriniz, uğurlarınızla verilişimizdə hər zaman görmək istəyirik və hər zaman bunu fəxrlə qeyd edirik ki, biz lazımsız, əhəmiyyətsiz, heç bir insanların mənəvi zəkasına, biliyinə xidmət etməyən məsələlərlə yox, məhz bax belə məsələlərlə bağlı insanları studiyamıza dəvət edirik və bunda maraqlıyıq. İçərinizdə, izləyənlər içərisində belə insanlar varsa, hər zaman qapımız sizə açıqdır. Təşəkkürlər. Qısa aradan sonra biz yenidən bərabər olacağıq, dəyərli izləyicilərimiz.